Herkese salam. Bugünkü videoda mən sizə müəllifi olduğum aylıq sınaq toplusundan 9-cu siniflər için təşkil edilmiş noyabr ayının 12-ci sınağının izahını verəcəm. Gəlin başlayaq. Başlamazdan öncə videonu dayandırıb sualları işləyə bilərsiniz. Daha sonra isə mənim izahımla cavablarınızı yoxlaya bilərsiniz. Birinci sualımız, isim düzəldən şəkilçilər tələb olunur. Gəlin baxaq. A variantından ly zərf düzəldir. C variantından ik, able və bunlar. Yəni hər variantdan birini çıxmağımız kifayətdir. Bunlar sifət düzəldir. E variantı cavabdır. Məsələn, freedom azadlıq, improvement daha doğrusu. Məsələn, relation əlaqə, münasibət, ship isə friendship dostluq deyə bilərik. B variantından ed, os bunlar. Sifət düzəldir. D variantında da həmçinin LYLS bunlar sifət düzəldən şəkilçilərdir. İkinci sualda plural cəmdi olan isimləri tələb eləyir. A variantı cavabımızdır. Bütün isimlər cəmdədir. B variantından news sayılmayan isimdir. Sonunda S olsa belə təkdədir hər zaman. C variantında sportsman təkdədir. D variantında physics. Bütün x ilə bitən sözlər hamısı təkdədir, sayılmayan isimlərdir. Y variantında isə progress, inkişaf deməkdir, sayılmayan isimdir, təkdədir. Üçüncü sual, genitive case, yəni yerlik hal tələb olunur. David'in poemaları bir düzgündür. Anna has got to bu, apostrofdan sonra got gəldisə o yerlik hal ola bilməz. Üçdə apostrofdan sonra sifət gəldisə o yerlik ola bilməz. İl xəstə deməkdir. Bu iz ildir. Paul xəstədir. 4. Oğlanların çantaları düzgündür. 5-də isə George'un qiymətləri 5-də düzgündür. Ümumiyyətlə 5-də cümlədə to be var. Cümlədə to be varsa apostrof s forması düzgündürsə mütləq yerlik aldı. 1-4-5 düzgün cavab C variantıdır. 4-cü suala baxaq. Uncountable, yəni sayılmayan isimlər tələb eləyir. Baxaq, B variantından Claude çıxar. Dedik ki, həmişə sayılan isimdir. C variantından idea çıxar. Mücərrəd olsa da sayılan isimdir. Bu sözü an idea şəklində yadda saxlayın. Həmişə artikli olur. D variantında A qaldı. A variantında storm çıxır. Bu da tufan deməkdir. Sayılmayan kimi görünsə də S-tom kimi yadda saxlayın. Sayılan isimdir. Y variantından isə job çıxır. Sayılmayan isimdir. D variantında meet, at, floor, un, wool, yun, elektrikdir, elektrik. Hamısı sayılmayan isimlərdir. 5-ci testə baxaq. Everest tək dağdır. Tək dağlar artikl götürməz. Amma dağ silsilələri artikl götürər. Ona görə birinci tərəfə boşluq verəcəyik. İkinci tərəfə higher deyir və heç bir sifət yoxdur. Daha doğrusu isim yoxdur. Sifətin müqayisə dərəcəsi təbii ki artiklesiz işlənər. İkinci tərəfə artikl olan variantlarda çıxırıq. Düzgün cavab qalır. D variantı. Dünya sözü hər zaman D artikli ilə işlənəcək. Adırdan da sonra cəm isim gələr. Qarşısında artikl olmaz. Altıncı sözdə play ilə olan iki dənə söz var. Play piano, play tar. Piano da ifa etmək, tar. Hər ikisi musiqi alətidir. Play çalmaq mənasında musiqi alətlərinin qarşısında hər zaman D artikli istəyir. Buna görə də düzgün cavab D variantıdır. 7-ci testdə tea və milk hər ikisi sayılmayan isimdir. Buna görə də heç biri artikl götürməz. Düzgün cavab B variantıdır. 8-ci testə baxaq. Cümlədə dən var və sifətin müqayisə dərəcəsini tələb edir. Yəni ya er ya da mor olan yeganə cavabımız Y variantıdır. 9-cu testdə USA hər zaman D artikli ilə işlənər. Capital sözü də hər zaman mərkəzdir. Hər yerin bir mərkəz olduğu üçün mərkəzlər həmişə dəqiq olur. Hər zaman D artikli ilə işlənər. Düzgün cavab Y variantıdır. 10-cu testdə I have ever seen deyir. Bizə göstərir ki, sifətin üstünlük dərəcəsini vermək lazımdır. Ever seen hər zaman ya est ya da most istəyir. Yeganə cavabımız C variantıdır. Y-də də var, amma Y-də həm mostu, həm esti eyni anda verib ki, bu da mümkün deyil.
11 was sözü hər zaman D artıqlıyla işlənəcək. At home isə hər zaman boşluq olacaq. Düzgün cavab C variantı. Have you ever been to the USA? Ümumiyyətlə, heç həyatında mənası have ever, has ever şəklində işlənir. Buna görə də düzgün cavab A variantıdır. 13-cü testə baxırıq. Deməli, my room is one. Okay, in var burada. In olduğu üçün sifətin üstünlük dərəcəsidir. Yəni, est ya da most istəyəcək. İki cavabımız var. C ya da D variantı. D variantında artikli yoxdur. Bilirik ki, mütləq sifətin üstünlük dərəcəsi Z artikli götürməlidir. Düzgün cavab olur. C variantı. Sorry. Aha. 14-cü testə baxaq. Yenə də so needed tələb eləyən testlərdir. Birinci tərəfdə cümlənin özündə inkarlıq var. Deməli, bizə inkar cavablar lazımdır. A variantı təsdiqdir, çıxdı. B variantı təsdiqdir, çıxdı. Deməli, diqqət eləmək lazımdır. Nəyə? Digər bütün variantlar forma olaraq düzgündür. Demək, biz baxmalıyıq ki, cümlə hansı zamandadır? The doctor let him. Let feili hər üç formada eynidir. Let, let, let şəklində idi. Bəs indi biz nə bilək burada? Hansı zamandadır? Əgər mübtədamız təkdədirsə, feil indiki zamanda olsaydı, sonuna es götürərdi. Götürmədiyi üçün deməli, keçmiş zamandadır. Keçmiş zamandadırsa, deməli, biz indiki zamanda do ilə does ilə ona cavab verə bilməliyik. Keçmiş zamanda did ilə cavab verməliyik. Buna görə də düzgün cavab olur D variantı. 15-ci testdə cümlənin yenə də, əgər sual cavablarda görürsə ki, so needed verib, tez cümlənin təsdiqdə yoxsa inkarda olduğuna baxmalıyıq. Cümlə təsdiqdədir, heç bir inkarlıq yoxdur. Deməli, bütün inkar cavabları çıxırıq. A, C çıxdı və Y variantında aynan have yer dəyişdirib. Dedik ki, quruluşumuz so, do, aydı. Yəni, bunun üstündə işləyirik. Yəni, do, köməkçi fəil hər zaman mübtədadan əvvəldə olmalıdır. Qaldı B və D variantı. Cümlədə has var deyə cavabı da has-lə verməliyik. 16-cı testlə davam edirik. Cümləmiz inkardadır. Bütün təsdiq cavabları çıxaq. D variantı çıxır. C variantında to var. Çıxır. Y variantında həm neither var, həm doesn't var. Bir cümlədə iki inkar var. Çıxdı. B variantında Laura və does yer dəyişdirib çıxdı. Düzgün cavab qaldı. A variantı. 17-ci test isə didn't inkardadır. Bütün təsdiq cavabları çıxırıq. Also təsdiqdə, to təsdiqdə. Bunlar getdi. C variantı da gedir. Çünki either verə bilməyimiz üçün burada didn't olmalıdır. Mütləq inkar cümlənin sonunda işlənməlidir. Y variantında həm neither, həm didn't iki inkarı bir cümlədə verib olmaz. Düzgün cavab D variantı. 18-ci testdə cümlə neither ilə başlayır. Yəni, inkardadır. İnkardadır deyə təsdiq cavabları çıxırıq. A, C çıxdı. B variantında I və could yer dəyişdirib çıxdı. Qaldı bizim D və Y variantımız. Qayıdırıq cümləyə. Cümlə could ilə formalaşdığı üçün cavabımızı da could ilə verməliyik. Düzgün cavab D variantıdır. 19. Advice sayılmayan isimdir. Sayılmayan isim many, few, a few, several istəməz. Bunların hamısı cəm isim istəyir. Düzgün cavab qaldı D variantı. 20-ci testdə problems cəmdədir. Much, little, a little ilə işlənməz. Bunlar sayılmayan istəyir. A lot heç vaxt ismin qabağında işlənməz. A lot of işlənər. Qaldı B variantı. 21. Muzey izdihamlı idi. There were two people. People cəm isimdir. Much, little ilə işlənməz. Two-dan sonra article gəlməz. Düzgün cavab qaldı C variantı. 22-ci testdə qayrış əvəzliyi verməliyik. O bilir ki, onun qardaşı onun özündən daha çox he knew his brother much more. Burada sifət unudulub. Nəysə, deməli, bizə qayrış əvəzliyi lazımdır. His brother kişi cinsi olduğu üçün o
himself'ə qayıdacaq. Y variantı düzgün cavabdır. 23-də nöqtələrdən sonra isim var. Deməli bizə yəlikal lazımdır. Yəlikal A və Y variantındadır. İç adırla birləşər. One isə anadırla birləşər. Burada iç anadırla birləşib bu səhvdir. One anadır, yəni bir-birilərinin paltarlarını bu iç bacı heç vaxt geyinmir. 24-cü testə baxırıq. Brothers cəmdə olan isimdir. Və törəmələrdən sonra heç vaxt isim gəlməz. A, D, Y variantı çıxdı. Cümlə isə sual cümləsidir. Sual cümləsində eni və onun törəmələri işlənir. Sam ancaq 25-ci testlə davam edirik. Each of the students was. Deməli, cəm isim tək xəbər var cümlədə. Cəm isim tək xəbər istəyən cavablarımız 1 və 3-dür D variantı. Sam of cəm isim cəm xəbər istəyər. Every-dən sonra ümumiyyətlə of gəlməz və artiklesiz birbaşa isim birbaşa isim gəlməlidir. Nandan da sonra isim gəlməz. 26-cı testə baxdıq. Nöqtələrdən sonra child təkid olduğu üçün every və iç verəcəyik. 1 5 A variantı. Boz hər ikisi deməkdir özündən sonra cəm tələb eləyir. All hamısı deməkdir özündən sonra cəm tələb eləyir. Nandan sonra isə ümumiyyətlə isim gəlməz. 27-ci testdə no-dan sonra article gəlməz. Buna görə A, C, D variantları getdi. Others başqaları deməkdir. Başqaları şəhər deməliyik. Başqa şəhər deyərik. Yəni, others-dan sonra heç vaxt isim gəlməz. Düzgün cavab qaldı. B variantı. 28, $100. 100, 1000, milyon. Bu saylar mütləq şəkildə E artikli ilə işlənir. Buna görə də düzgün cavab C variantıdır. It is very dangerous to drive a car very fast. Altına xətt çəkilən sözə sinonim istəyir. Fast sürətli deməkdir. Quickly də sürətli deməkdir. Bəs quickly yoxsa quick seçək. Söhbət sürməkdən gedir. Yəni bizə zərf lazımdır. Ona görə B variantını seçirik. Onun balaca bacısı yaxşı qızdır. Fine sözünə sinonim tapmalıyıq. O da nice olacaq, yaxşı, qəşəng deməkdir. Sınaq izahımız bu qədər. Ümid edirəm ki, hər biriniz üçün faydalı olmuşdur. Videonu bəyənib paylaşdığınız və kanalıma abunə olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, növbəti videoda görüşərik. Hələlik.